körpə uşağı göndəririk, qalçıq yığı gətirir biz. Peçdə yandırıq, belə yaşayış olar. Yoxumuzdur, ayda 200 manat maaşa işləyəm, onunla odun alam. Kanalımıza Cəlilabad rayon bir qrup sakini müraciət edərək deyir ki, onların küçələrində qazlaşdırma aparılmayıb və küçə sakinləri qış aylarında evlərini odunla isitdiklərini və çətin şəraitdə yaşadıqlarını deyir. Vətəndaşlar dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də, heç bir nəticəsi olmayıb. Şikayətçilər yeni icra başçısının qəbuluna düşüb şikayətlərini demək istədikdə isə onları orada başçının qəbuluna buraxmadıqlarını bildirirlər. Vətəndaşlar onların küçələrinin qazla təmin edilməsini aidiyyatı qurumlardan xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Dəfələrlə gedirdik, heç məlum. Bahçıyə müraciət edirik, o birisinə müraciət edirik, keçinə yox. Körpə uşağı göndəririk, qalçıq yığı gətirir, biz peçdə yandırıq, belə yaşayış olar. Yoxumuzdur, ayda 200 manat maaşa işləyəm, onunla odun alam. Uşağımın əyinin elə, baxsın da o uşağın geyiminə baxsın da görsün. Bir dənə də uşağım vardı. Prezident aldı elimden yola saldı vətən yolunda. Ged vətən yolunda qulluq elə. Hələ xəstə, qolum illü yola saldım, getdi vətən yoluna. Və vətən yoluna biz evladımızı veriyorsa, bizə də baxsınlar da, bizə də qaz versinlər, işıq versinlər, kanalizasiya versinlər. Gəlsin çəksin də, neynə? Biz hamımız saat 4-də işə gedənik, gəlsin çəksin. Görsün hələ nə cür yaşayırıq, nə tər yaşayırıq, harada yaşayırıq. Yəni o demək deyir ki, bir dənə cındır atdıq əynimizə işə gedirik. Bizdən səni dörddə yol tələb edir. Yağış bilmirik, palçıq bilmirik, yol tələb edir. Xahiş edirəm, yolu tələb edir, biz də qaz tələb edirik. İstəmirik onun suyu, qazımızı versin. 20 manat odun ala bilmirəm, nədən mənim 200 manatdan 20 manat oduna mən almam verir və bunları nəyinə saxlayayım? Dolanışıqımız yoxdur, biz də vətəndaşıq, biz də 6 ildir bu küçədə yaşayır, kətlərin qazı var, Cəlilabadın içinin qazı yoxdur. Belə yaşayış olar, nətər yaşayır, hara gedək, köçə gedək, İrana keçək, ondan hara gedək, Türkiyə gedək, ondan Rusiya gedək, hara gedək ki, orada yaşayışımızı biz bilək. Sağ olsun, bahçımız, təzə bahçımız gəlib, Allah köməyi olsun, gələn yolları uğurlu olsun. Bizə qaz çəksin, bizim yaşayacaq. Biz bu küçədə qazı görməliyik. Biz neçə ilkdə bu küçədə yaşayacaq. Bir dəfə bahçının qəbulunə bizi buraxmayırlar. Xaş edir, cihaz qat demirik. İşə gedirik, gəlmiş, istəyirik, yaş qarqarmış, belə olmaq. Həqiqətən də belə olmaq. Allah'a bilməm, odun alıb, əskərin yanına gedir. Bu da hamd içməsi gəlib çatıb, bilməm, onun yanına gedib, yoxsa evdə çox sağır.